Sən mənə inanmadın, güvənmədin. Sən məni bura gətirdin ki, bətnimdəki uşağın atasının kim olduğunu yoxlayasın. Mən daha səninlə bir damın altında yaşaya bilmem. Elə demə də xan. Orxan, bəsdir. Ay, falan, bu lanə dur. Bu kimə başlılam indi belə? Başa düşmürsən ki, bu təkcə mənim sözümə görə deyil. Biz nəyə görə? Anar səni pula satıb. Doğum günü mübarək. Heç nə istəmir. Mən Orxan'ı istəyir. Məndən ayrılmaq üçün nə qədər pul alırsın?